Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Bugünkü bizim mövzumuz ekranda da gördüyünüz kimi turist sığortası ilə bağlıdır. Turist sığortası bizi səfərdə olduğumuz zaman müəyyən problemlərdən qoruyur. Yəni xarici səfərdə olduğumuz zaman bizim turist vizamız varsa artıq müəyyən xərcləri sığorta şirkəti qarşılayır. Turist sığortası hansı hallarda bizə lazım olur? Misal üçün biz ölkədən kənar başqa bir ölkəyə səfər etmişik, turist kimi və bu halda bizim turist sığortamız da var və şəraitdən asılı olaraq səhhətimizdə problem yaranır. Bu problem bizim ölkəni tərk edib digər ölkədə olan kəskin hava şəraiti ilə bağlı ola bilər və ya orada bizim alışdığımız formada yeməklərin verilməməsi ilə bağlı ola bilər. Digər halda elə bir ərazi ola bilər ki, ümumiyyətlə həmən əraziyə uyğunlaşma prosesi çətin ola bilər. Yəni çətinlik yarada bilər. Bu halda bizə sağlamlıqda problem yaranarsa, artıq bizim turist sığortamız olduqda biz turist kartında olan nömrəyə zəng etməklə bu problemi aradan qaldıra bilərik. Çünki xaricdə tibbi sığortan yoxdursa, xərcin çox çıxır. Bundan əlavə bir şey qeyd etmək istəyirəm ki, turist sığortasının iki növü var. Biri baza, biri var ki, ikinci hissəsi isə genişlənmiş formadır. Növdür daha doğrusu. Baza növündə şəxs yalnız tibbi sığorta ilə bağlı məsələlər həll olunur. Yəni səhhətində əgər müəyyən problemlər yaranırsa, bu halda onun xərcləri qarşılanır. Amma genişlənmiş formada, yəni növdə isə artıq sağlamlıqdan əlavə digər problemlərlə qarşılaşdıqda və şəxsin turist sığortasında qeyd edilən nömrə ilə əlaqə saxlamaqla bu məsələni aradan qaldırmaq olar. Yəni kompensasiya sizə ödənilməklə sizin xərciniz artıq az çıxacaq. Bəs turist sığortasını necə almaq olar? Bunun üçün siz turist şirkətlərinin daha doğrusu sığorta şirkətlərinin birinə yaxınlaşırsınız və sığorta şirkətinin xidmətlərinə uyğun olaraq orada sizi qane edən xidməti seçərək, müəyyən məbləğ ödəməklə seçərək turist sığortası ala bilərsiniz. Və ya onlayn müraciət etməklə, xidməti seçib məbləğ ödəməklə bu turist sığortasını almaq olar. Əsasən turist sığortası turizm şirkətləri tərəfindən təklif olunur. Çünki vətəndaşın digər ölkələrə
səfərin qarşılanması və orada onların sığortalanmasının hamısının xərcin turist şirkəti öz üzərinə götürdükdə götürdüyü üçün bu sığorta növündə orada əlavə edir. Və turist sığortası əgər həmən səyahətin içinə daxil olursa artıq bildiyiniz kimi məbləğ də yüksək olur. Bundan əlavə şəxs ümumiyyətlə, yəni turist kimi fərdi olaraq turist şirkətinə müraciət edəmə və edəməyərək özü də sığortalana bilər. Bunun üçün şəxs sığorta şirkətinə müraciət etməlidir. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağ olun, anam.